Ya bak bize yemek verilen bu bak. Birbaşa su hiç bu birbaşa hamam suyu da yanımız. Bak hiç ne yok içinde. Bir tane çörek verilen kup kuru ve iki efendim payı budur. Gör ne günler bak. Adi su. O nasıl suya çöreğe basır iyi. Bu çöreğe bu. De bak. Sosial şəbəkələrdə hazırda ön cəbhədə xidmətdə olan əsgərlərimizin qida təminatı ilə bağlı bu görüntülər yayımlanıb. Əsgərlərimiz yeməklərin tamamilə keyfiyyətsiz olduğunu, sanki su ilə çörək yediklərini deyirlər. Bax, bizə yemək verilən bu, bax. Birbaşa su, heç bu, birbaşa hamam suyu da yanımız, bax, heç nə yoxdur içində. Bir dənə çörək verilər, qup qurur, iki əfərin payı budur. Gör nə günlər, bax. Adi su, o nasıl suya çörək basır, yiyin. Bu, çörək bu. Deyə bax. Mən edin, bax. Deyə bax. Hə, gör gözlərimi dənə, bax, budur. Adi su. Deyə, sudan çörək yiyin. Bu, sonra əsgər yaxşı yiyin, əsgəri belə baxırıq, Azərbaycan əsgəri belə. Sonra.